Mən Sumqayıt Dövlət Dram Teatrının aktyoru Kamran Muradlı. Bugün sizə yazıcı dramaturg Ülviyə Heydərovanın eyni adlı monopiyesi əsasında hazırlanmış Pələng monotamaşasını sizlərə təqdim edəcəyik. Tamaşanın quruluşçu rejissoru Ümid Abbaszadədir. Tamaşada sahibləri tərəfindən çölə atılan bir itin həyatından bəhs edilir. Ən dəhşətlisi isə ailədə baş verən xəyanətin sırf itin gözləri önündə baş verməsidir. İnsanların xəyanəti itə nə qədər təsir edib, gəlin birlikdə baxaq. Siz mənim xaltamın ipini çəkib məni küçəyə atdınız. Mən sizə görə günlərlə küçələrdə qalmağa məcbur oldum. Günlərlə açsızsız, bomboş küçələrdə veyil-veyil dolaşdım. Sizə görə, sizə görə sizi lənətə gələsiz. Daş hasarın subağı hələ qurumamışdı. Amma əvvəllər də burada hasar var idi. Həm biraz balaca, həm də köhnə idi. Mən hər səhər o hasarın üstünə dırmaşıb bütün hər kəsi seyr eləyirdim. Bu mənim uşaqlığımın ən gözəl hobbisiydi. Ən sevdiyimsə hər gün hasarın üstünə çıxıb quşların göy üzündə necə seyr eləməsinə baxmağım idi. Amma o gələndən sonra hasarı söktürüb yenisini tikdirdi. Mənsə hatullanırdım, hasara çata bilmirdim. Hatullanırdım, hasara çata bilmirdim. Amma deyəsən, hasar xanımın xoşuna gəlmişdi. Hər gün pəncərəyə çıxıb deyirdi ki, ay canım, bu ki xalis cinsətdidir. Buradan heç quş da uça bilməz. Əladır canım. Quş adını eşidən kimi yenidən səmaya boylandı. Quşlar göy üzündə elə gözəl süzürdülər ki, onlar bu dəfə sanki bulutlarla oynaşırdı.
hava tutkunuydu. Gökyüzü dolup dayanmıştı. Ele bir bulutlar da benim halımı ağlamak istiyordu. Gözyaşlarım hepsime mehal koymurdu. Damcılarım ağzımın suyuna karışırdı. Hemen al, birden içimden çakal kim olamak istedim. Yok, ama olamadım. Eğer olasaydım, tekçe beni kovanları yok. Komşuları da hürkütmüş olardım. Ona göre de sakince içimde zingildemeye başladım. Diyezen sesimi ancak yüreğim işitti. Utanırdım, çekinirdim. Hiç kimin dikkatini çekmek istemirdim. Ona göre de başımı aşağı salıp özümü ayaklarımın ihtiyarına verdim. Fikirleştim ki koy ayaklarım beni hara aparacaksa aparsın. Ama yol boyu ancak onu düşündüm. Ancak onu. Hanımın eri. Hanımın eri. O beni kovulduğum eve getirende babbalacaydım. Bile kıvırcık tüklerim var idi. O beni ihtiyatla kirli kutunun içinden çıkardıp hayli azizledi. Bense ona hırda dişlerimi göstermeye utanırdım. Hele hiç gözlerim de açılmamıştı. O beni elinde hıyla azizleyip getirip hanıma verdi. Buyur azizim. Bunu sana hediye almışım. Necedir? Hoşuma gelir. Ay canım. Bu ki mühteşemdi canım. Çok güzel. Sen nereden bildin ben itleri bu kadar sevirem? Bir şey diyeyim sana. Benim çoktan ki arzumdu ki balaca itim olsun ama adını Pelenç koyayım. Ha? Belki bunun adını Pelenç koyar ha canım. Ne dersen? Pelenç? Pelenç. Aslında pis ad değil. Olar. Ama bunun neyi pelenk okşuyor ha? Niye okşamıyor ki? Yakşı canım. Eğer diyorsan pelenk, onda olsun pelenk. Ama ehtiyatta ol ha. Birden balaca pelenk seni dişleyer. Oh, oy, ay canım. Dişleyen ne? Ayıp olsun. Bu hele balaca da bunun hiç dişleri de yoktu. Ama bence senden berk dişlemez. Sonra hanım beni elinden yere attı. Sonra onlar ne inedilerse bilmedim. Çıktığım kutuya geldim. Bu kutudan çıkanda özüme söz vermiştim ki bir de bu çirkli kutuya kayıtmayacağım. Ama kayıttım.
Elə bəlkə hamımız saçansa çıxdığımız qutuya qayıdırıq, hə? Əvvəlcə balaca qutudan çıxıb ondan daha böyüyünə düşürük. Sonra ondan da çıxıb daha böyüyünə. Sonra ondan çıxıb daha böyüyünə. Sonra çıxıb daha böyüyünə. Sonra daha böyüyünə. Sonra daha böyüyünə. Sonra daha böyüyünə. Sonra daha böyük bir qutunun içinə düşürük. Elə hamımız həmişə hansısa bir qutunun içərisindəyik. Sonra xanım məni qucağına alıb, məni başqa bir otağa gətirdi. Hə, tamam fərqli bir otaq. Bu otaq mənim üçün xüsusilə hazırlanmışdı. Hə, bu otaqda nələr yox idi? Qoy istəyir. Cürbəcür dəndirlər, halqalar, kəndirlər və toplar. Hə, biri-birindən rəngli şeylər. Mən axmaq da hər gün halqalarımla onları əyləndirəndə özüm də xoşbəxt olurdum. Elə sevinirdim ki, nə yuva qayğısı çəkirdim, nə də yemək. Amma məni narahat eləyən təkcə adımın pələng olması idi. Hə? Bilmirdim heç bu pələngdə olan şeydi. Kim adımın pələng olmasını eşidirdisə, bunun nəyi pələngə oxşuyur deyib ağız büzürdü. Heç bilmirdim bu pələng nə olan şeydi. Zaman keçdikcə yavaş-yavaş böyüyürdüm. Ona görə də xanımın əri məndən az maraqlanırdı. O məni heç vaxt dişilərlə görüşə aparmırdı. Hə, heç vaxt. Cəmi bircə dəfə küçədə dişi gördüm. Onda da xaltamın ipi xanımın əlində idi. Hə. Mənsə dişiyə tərəf gedirdim, xanım məni dartıb həyətə gətirmək istəyirdi. Mən dişiyə tərəf gedirdim, xanım məni dartıb həyətə gətirmək istəyirdi. Mən dişiyə tərəf gedirdim, xanım məni həyətə dartırdı. Birdən hiss elədim ki, xaltam məni boğmağa başlayır. Gözlərim qaralır, nəfəsim kəsilir. Amma mən müqavimət göstərirdim, təslim olmaq istəmirdim. Birdən necə oldusa, dişlərimi xanımın qolunda gördüm. Sonra xanımın səsi bütün ətrafı bürüdü. Onun səsinə xanımın əri gəldi. O mənim üstümə cümdü. Üstünü çırpıb xanıma dedi ki, rahat ol əzizim, onu it gününə qoydum. Necə? İt günü? Günlərini yadıma saldım. Heç də pis yaşamamışdım. Amma nədənsə bu söz məni yaman tutdu. İt günü. Fikirləşdim ki, əgər it günü varsa, demək adam günü də var. Və sonda adam günü deyəcəklər, hə? Özümü adam yerinə qoymaq istəyirdim ki, sağ olsun xanımın əri, mənə imkan vermədi. Xaltamdan tutub məni həyətin bir küncünə getirdi. Hə, hətta yemək qabımı da qabağıma qoydu. Və burada mənə həmişəlik qalmağım üçün yuva verdi. Böyümüşdüm deyə
Onlar məni daha evə buraxmırdılar. Oyuncaqlarımı da zirzəmidə gizlətmişdilər. Gündüzlər onlar məni çəpərə bağlayır. Gecələrsə həyətə buraxırdılar. Darvaza gündə iki dəfə açılsa da mənim həyətdən çıxmağa ixtiyarım yox idi. Kim məni görmək istəyirdisə, bizim həyətə gəlirdi. Hətta yadımdadır, bir dəfə xanımın əri məni həyətdə bir kişiyə göstərdi. Dostum, hoş gelmesen. Bak, sana deyirdim axı, bizim pelengimiz var. Bu da bizim peleng. Tanış ol. Necədir, ha? Ay, ne peleng, ha? Bu ki aslan parçasıdır. Kişinin gülmək səsinə hanım eyvanda görsəndi. Kişi də başını yerləyib xanıma salam verdi. Xanım da iri gözlərini onun üçün süzdürdü. Və beləcə onlar salamlaşdılar. Elə həmin gündən o kişi bu həyətə tez-tez gəlməyə başladı. Hətta yadımdadır. Bir dəfə xanımın əri ilə ova gedəndə məni də özləri ilə aparmışdılar. Hə? İndiyə kimi yadımdadır. Gözümü açandan birinci dəfə idi ki maşına minirdim. Ətrafa boylana boylana qalmışdım. Ora baxırdım, gah ora baxırdım, gah ora baxırdım, gah ora baxırdım. Çoxlu ağaclıq olan yerə çatanda kişi maşını saxladı. Burnuma çox gözəl qoxular gəlirdi. Deyəsən bunlar meşədə olan ən gözəl çiçəklərin iyləri idi. Birdən uzaqdan çaqqal ulamasının səsini eşitdi. Kişinin tükləri biz-biz oldu. Mən də ilk dəfə idi ki, çaqqal ulamasını orada eşidirdim. Sonra onlar maşının arxasından tüfəngləri götürəndə mənim xaltamda açdılar. Amma mən qorxumdan xanımın ərinin yanından tərpənmədim. O mənim başımı biraz sıdaladı. Rahatlaşmışdım. Amma yenə qorxurdum. Birdən xanımın əri tüfəngini əlinə alıb havaya atəş açmaq istədi. Mən həmin an qorxub maşının içində gizləndim. Gözlədim ki, onlar gəlsinlər, birlikdə evə gedək. Onlar mənə baxıb o qədər güldülər ki, başa düşdüm ki, xanımın əri mənə bir utandı. Başını aşağı idi. Amma can şirin şeydi deyə, mən maşının ətrafından tərpənmədim. Düz gəlib maşının yanında dayandım. Sonra onlar ovladıqları quşları gətirdilər, birlikdə evə getdik. Hə, birlikdə evə getdik. Xanımdan çıxmamış. Xanım həyətdə bir süfrə açmışdı ki, stolun üstündə cürbəcür içki şüşələri gözümə dəydi. Hə? Hətta xanım, stolun üstündən bir tikə ət götürüb mənim qabağıma atdı. Ət o qədər dadlı idi ki, indiyə qədər dadı damağımdan getmir. Sonra mən yuvama keçib, insan gününə tamaşa eləməyə başladım. Thank you.
Elə həmin gündən o kişi gecələr də bu evdə qalmağa başladı. Gecələr səhərəcən həyətdə gəzdiyimə görə bir dəfə xanımın otağından onun səsini eşitdim. Həmin gecə xanımın əri evdə yox idi. Onlar otaqda nəsə danışırdılar. Narahat olmacam. Narahat olma. Bax, necə söz vermişəm, elə də olacaq. Narahat olma, yaxşı? Bəsdi də, hər dəfə gəlib söz verib gedirsən. Bəsdi daha. Sənə inanmıram. Əl çək məndən. Yaxşı da canım. Yaxşı bax, sənə söz verdiyim ki. Çıxacam o əclafın axırına. Görərsən, qulağın yaxında şad xəbər işləcək. Sonra kişi pəncərəyə yaxınlaşanda məni gördü. Amma əhəmiyyət vermədi. Dilinin ucunda poşul dedi. Sonra iti addımlarla həyətdən çıxanda xanım ona əl elədi. Hətta xanım nazik barmaqlarını dodaqlarının üstünə qoyub o əclafı öpüş yolladı. Həmin an özümü xanımın ərinin yerinə qoymaq istədim. Ürəyim sıxıldı. Bacarmadım. Fikirləşdim ki, yaxşı ki, elə mən it günündəyəm. Həmin gecə xanımın əri gəldi. Yadımdadır, əli dolu gəlmişdi. Hətta birinci mənə yaxınlaşdı. Başımı tumarladı, qabağıma yemək qoydu. Sonra zəmbilləri götürüb pilləkanlarla çıxanda birdən ayağı burxuldu. Xanımın əri ürəyini tutdu. Xanımın ərinə tərəf qaçdım. Sonra xanım eşitsin deyə evə qarşı hürməyə başladım. Amma o içərdə yüksək səslə musiqi dinləyirdi. O məni eşitmirdi. Mən burnumdan qapını itəliyib evə daxil oldum. Xanımın üstünə cummaq istəyəndə o stol götürüb məni qovdu. Qapıya qədər qovdu. Mən çölə çıxanda xanımın ərini gördüm. Xanım ərini görəndən sonra telefonla həmin kişiyə zəng elədi. Kişi də ağ xalatlı adamlarla gəldi. Həmin an həyət adamlarla dolmağa başladı. Mən gözümü açandan bu həyətdə bu qədər adam görməmişdim. Kişilər bir tərəfdə oturub siqaret çəkir, qadınlarsa o birisi tərəfdə oturub ağlaşırdılar. Mənsə yuvama qısılıb dayanmışdım. Fikirləşirdim ki, görəsən mən də insan olsaydım, mənim də xanımım, mən öləndə ağlamayacaqdı.
Necə ki evin xanımı ağlamırdı. Dəsmalın altında gizlətdiyi gözlərinə baxdım. Mən onun ürəyini görürdüm. Ağlamırdı. Sevinirdi. Canı qutarmışdı ərindən. Mən başa düşə bilmirəm. Axı niyə bir qadın ərinə bu qədər nifrət eləsin? Amma xanımın əri onu çox sevirdi. Hətta onun ürəyini xoş eləmək üçün məni ona hədiyə eləmişdi. Bütün bunları anlamaqdan ötürü gərək mən insan olaydım. Mənsə pələng adlı məzlum bir itiydim. Gözüm xanımın təzə kişisinə sataşdı. Ortalıqda canfəşanlıq eləyirdi əclaf. Hətta cənazəni sol çiyninə alanda yalandan ağlamağa başladı. Xanım da ona qoşuldu. Hönkür-hönkür ağlamağa başladılar. Həmin an onların hər ikisinin üstünə cummaq, onları gəmirmək istədim. Amma bacarmadım. Bağışla məni. Bacarmadım. Qorxdum. Qorxdum ki, onlar məni kimsəsiz itlərin gününə salarlar. Qorxdum. Birdən adamların içində xanımın ərini gördüm. Hə, xanımın əri. Xanımın əri idi. O mənə tərəf gəlirdi. Mən səndən qorxub geriyə çəkilirdim. O əllərinlə mənə qorxma, dayan deyirdi. Mən isə düz onun qabağında dayandım. Gözlərimin içinə baxırdı. Xanımın əri mənim gözümün içinə baxıb başını yuxarı qaldırdı. Nə ağlamaq idi, nə də hürmək. Bu, deyəsən, xanımın əlinin səsi idi. Hə, onun səsi idi, onun bağırtısı idi. Birdən həmin an həyatda olan hər kəs ağlamağını saxlayıb mənə baxdı. Qorxdum ki, xanım məni yenidən zəncirləyəcək. Amma düşündüyümün əksi oldu. Onlar məni əzizlədilər. Hətta dedilər ki, rəhmətliyin iti də dərdimizə şərikdir. Onlar məni özləri ilə dəfnə apardılar. Qəbirsanlıqda sahibimə söz verdim ki, onun qisasını xanımından və onun təzə kişisindən alacaq. Hə, bilmirdim özümdə bu hünəri hardan tapmışdım. Deyəsən, pələng adım indi mənə kömək olmuşdur.
geceni heyette dolaşırdım. Onların otaktan seslerini eşiden de heyette özüme yer tapabilmirdim. Definden sonra o kişi hemşeli bu eve göçtü. Bense bütün geceni heyette o taraf bu tarafa dolaşırdım. Onların sesini işitirdim. Özüme yer tapabilmirdim. Bütün gece seherecan hürürdüm. Bir gün seher hanımın teze kişisi heyette şalvarının kemerini yanımdaca çıkarıp beni çırpmaya başladı. Mense artık hiç neden korkmurdum. Ona mukavemet göstermeye başladım. Düşünürdüm ki eğer öleceğimse koy it kimi ölüm artık hiç neden korkmurdum. Birden nece olduysa onun üstüne cumdum. Kişiden kurtarıp hanımın üstüne cumdum. Sonra hanımın teze kişisi üstüme tors alıp el kolumu bağladı. Fikirleştim ki onlar beni öldürecekler. Ama nedense hemen an hanımın mene rehmi geldi. Bilmirəm niyə onun mənə yazığı gəldi. Yəqin ki, balacalıqdan onun yanında böyümüşdü buna görə. Ya da ikinci dəfə əlini qana batırmaq istəmirdi. Sonra xanımın təzə kişisi xaltamın zəncirindən tutub məni həyətin o birisi küncünə apardı. Düz darvazanın ağzına. Xaltamdan tutup beni bir defeli küçeye attı. Hara gideceğimi bilmirdim. İstemirdim ki beni tanıyanlar beni bu halimde görsünler. Ona göre de hiç kimin dikkatini çekmemek için başımı aşağı salıp özümü ayaklarımın ihtiyarına verdim. Fikirleştim ki koy ayaklarım beni hara aparırsa aparsın. Ayaklarım beni özümden bir ihtiyar hanımın elinin yanına getirdi. Kebir sandığa. Thank you.
Senin qəbri üstə qızıl güllər qoymuşdu. Amma bu qızıl güllərdən xanımın iyi gəlmirdi.